أشهد أن لا إله إلا الله وحده لا شريك له، وأشهد أن محمدًا عبده ورسوله. أما بعد، الله تعالى هم سنالardan sonra yani Allah Teala'dan istəyirik ki Allah Teala qardaşımızın evladını onun üçün göz bəbəyi etsin. Allahı sevən və Allaha itaətdə böyüyən kimsələrdən etsin. Həqiqətən, yəni evlad, yəni Allah Teala'nın bəxş elədiyi böyük nemətlərdən biridir. Əgər düzgün, yəni tərbiyə olunarsa, yəni onlar bir xəzinədir. Çünki Peyğəmbərimiz sallallahu aleyhi ve sellem buyurur ki: "İzə mətə İbn-i Ədəmə inqata əməluhu illə min tələf." İnsan evladı öləndən sonra, insan oğlu öləndən sonra üç şeydən başqa bütün əməli kəsilir. Və onlardan birincisi sadaqatun cariyə, axan sədəqədir. İkinci, əv ilmu yuntəfəu bi, faydalı ilim. Və üçüncü isə əvvələdun salihun yed'ulə, dua edən salih evladın duasıdır. Salih evladın duasıdır. Həm dua çatır və həmçinin evlad nə qədər salih olarsa, yəni ata, valideyn evladların salih olmasına səbəb olarsa, yəni onların etdiyi hər bir əməldən onlara da qazanc, savab çatır. Və buna görə də Allah Teala buyurur ki: "Va'mur əhləke bis-salati vəstəbir əleyha la nəsəluka rizqan nəhnu nərzuquka vəl-aqibətu lit-təqva." Yəni sən ailənə namazı əmr et. Namazı əmr et və özün də bunun üzərində səbirli ol. Namazın üzərində və həmçinin davamlı şəkildə əmr et. Əmr etməyin üzərində də səbirli ol. Biz səndən ruzi istəmirik, sənə ruzi verən bizik. Və bundan başqa da nə qədər ailələr vardır ki, yəni ailənin qorunmasına, onların tərbiyə olunmasına həvəsləndirən ailələr vardır. Və həmçinin Allah Teala Təhrim surəsi 6-cı ayədə buyurur ki: "Ya eyyuhəllədinə əmənu, qu ənfusəkum və əhlikum nara." Ey iman gətirənlər, özünüzü və ailənizi oddan qoruyun. "Və quduhənnəs və l-hicara." Yəni elə bir od ki, onun yanacağı insanlar və daşlardır. "Aleyhə mələikətun qıladun şidədun lə yəxsunəlləhə mə əmərəhum və yəfəlunə mə yumərun." Və o odun üzərində çox sərt mələklər vardır. Onlar Allahın əmrinə asi olmazlar və əmr olunanı dərhal yerinə yetirərlər. Yəni, insanın üzərinə düşən, yəni ailənin yəni qorunmasıdır. Necə ki, Peyğəmbərimiz sallallahu aleyhi və səlləm buyurur: "Kullukum ra'in fəməsulun ən rəiyyəti." Və siz hər biriniz rəiyyət sahibisiniz və hər bir insan da öz rəiyyətindən əli altında olanlardan sorumludur. Yəni, qadın evində uşaqları üzərində və kişi də ümumiyyətlə ailənin üzərində ixtiyar sahibidir və onlardan sorumludur. Və Əli radiyallahu anh gəlir ki, onları qoruyun, yəni onları ədəbləndirin və tərbiyəsini gözəlləşdirin. Və İmam Əhməd rəhiməllah deyərdi ki, əgər mən evladıma gözəl tərbiyə versəm və ona Quranı əzbərlətsəm və həmçinin onu evləndirsəm, artıq onun haqqını ödəmiş sayılıram. Qalır onun haqqı. Yəni, valideyn haqqını o ödəməlidir. Deməli, gözəl tərbiyə və Quranı əzbərlətmək və həmçinin onu evləndirsən. Və Həsən Əl-Basri rəhiməllah deyərdi ki,
alimlər uşaqları öz ana atasından, öz valideynlərindən daha çox sevirlər. Alimlər uşaqları öz valideynlərindən daha çox sevirlər. Çünki valideynlər uşaqları, evladları dünyanın istisindən, dünyanın soyuğundan qoruyurlar və alimlər isə onları ahirətin istisindən, ahirətin soyuğundan qoruyurlar. Deməli, ahirətdə cəhənnəmlə, odla, ateşlə əzab olduğu kimi soyuqla da yəni əzab vardır. Necə ki, Peyğəmbərimiz sallallahu aleyhi və səlləm hədisdə buyurur ki, yəni Allah-u Teala cəhənnəmə ildə 2 dəfə nəfəs almağa icazə vermişdir və sizin yay aylarında hiss elədiyiniz, tapdığınız o şiddətli isti cəhənnəmin aldığı nəfəsdəndir və həmçinin qış aylarında hiss elədiyiniz o şiddətli soyuq cəhənnəmin yəni nəfəsindəndir. Və buna görə də insan bilməlidir ki, bunlar yəni əmanətdir. Ailə artıq əmanətdir. O əmanət haqqında insan yəni sorulacaqdır. Hədisdə də Peyğəmbərimiz sallallahu aleyhi və səlləm buyurur ki, Mə min abdin yəstə'iyhi illəhu rəiyyətən yamutu yəvmə yamutu və huvə qarşun li rəiyyətihi illə harramallahu aleyhil cənnə. Allah Teala bir kimsəni rəiyyət sahibi edərsə, rəiyyət sahibi edərsə və öldüyü zaman rəiyyətinə xəyanət edərək ölərsə, Allah Teala cənnəti ona haram edər. Bir kəsi rəiyyət sahibi edərsə, yəni bu rəiyyət sahibi aşağıdan, ailədən başlayır, yuxarılara gedər və öldüyü zaman ailəsinə, yəni rəiyyətinə xəyanət edərək ölərsə. İbn-i Seymin Rahimullah deyir ki, yəni ailəsində münkəri görüb dəyişməzsə, yəni şəriətin bəyənmədiyi, xoşlamadığı bir işləri ailəsində görüb, evində görüb, susarsa, dəyişməzsə və yaxud Allahın əmirlərini evdə buyurmazsa, artıq xəyanət etmiş olur. Xəyanət etmiş olur və belə ölərsə Allah Teala cənnəti ona haram edər. Yəni Allah qorusun. Yəni bəzən insan yəni evladı üçün dünyəvi tərəfdən lazım olan hər bir şeyi təmin edir. Qış aylarında bütün istilik sistemləridir. Ayaqqabı paltosundan tutaraq hər bir şeyini alır. Və həmçinin digər ehtiyaclarını hamısını ödəyir. Amma ahirətinə gəldikdə isə ahirət məsələləri ilə yəni bu qədər yəni maraqlanmır. Əgər insan bilsə ki, həqiqi sevmək necə olur? Həqiqi sevən valideyn, yəni evladlarına, yəni ən əsas ahirətini qazandıracaq əməlləri buyurması ilə, əmr etməsi ilə olur və həmçinin cəhənnəmə aparan yolları göstərib ondan çəkindirməsi ilə olur. Yoxsa qiyamət günü baxmayaraq bir-birlərini tanıyacaqlar, hamısı bir-birindən uzaq olacaqdır. Necə ki Allah Teala buyurur: "Likulli imrin minhum yawma idin sha'nun yughni." O gün hər bir insanın özünü məşğul edəcək bir işi olacaqdır. Yəni hər kəs yəni öz hayında olacaqdır. Ata evladından, evlad atadan, qardaşından, hamısından qaçacaqdır. Və həmçinin Allah Teala başqa ayədə buyurur: "Yubassarunhum yawaddul mujrimu law yaktadi min azab yawmi idin bi bani." Onlar bir-birlərini görəcəklər. Bir-birlərini tanıyacaqlar. Amma günahkar insan isə istəyəcəkdir ki, arzulayacaqdır ki, evladlarını fəda verərək cəhənnəmdən qurtarsın. Ya Rab, yəni evladlarımı cəhənnəmə at, bircə mən qurtarım. Və sahibətihi və əxi, öz yoldaşını
və həmçinin qardaşını. Ya Rab, bunlar da cəhənnəmə art, təki mən qurtarım. Və fəsiləti hilləti turi və ona sığınacaq verən qəbiləsini. Ya Rab, qəbiləmi də cəhənnəmə at, təki mən qurtarım. Və mən fil ardı cəmiyən thümmə yunci və yer üzərində kim varsa, onların hamısını cəhənnəmə at, təki mən qurtarım. Allah Teala buyurur ki, kəllə, xeyr, innəhə lava, həqiqətən cəhənnəm alovlu bir ateşdir. Nəzzəətən lişşəvə və insanın başının dərisini dartıb qoparan bir ateşdir. Təd'u mən ədbərə və təvəllə və cəhənnəm üz çevirəni və arxa çevirəni özünə tərəf çağırır. Və cəmə fəvə və malı yığıb xəsisliyə edəni. İnnəl insənə xuliqə həluə, həqiqətən insan mala qarşı kəm hövsələ yaradılmışdır. Yəni, bu ayələr yəni, açıq aydın bildirir ki, yəni, qiyamət günü yəni, insan öz yaxınına belə yəni, bir həsənət, yəni, bir savab olsa verməyəcəkdir. Bir savab. Hansı ki, anası onu bətnində aylarla gəzdirib, oğlum bir həsənət verməyəcəkdir. Ona görə Peyğəmbərimiz sallallahu aleyhi və səlləm ayə nazil olduğu zaman və əndir əşirətəkəl əqrabin sən qohum əqrabanı qorxud, qarşıda olan əzabla qorxud və Peyğəmbər sallallahu aleyhi və səlləm bir-bir onları çağırır və onları xəbərdar edir. Və hətta qızı Fatiməyə deyir ki, səlini min məli məşid, sən mənim malımdan, dünyada olan mal dövlətdən istədiyini istə, könlündən keçəni istə, və mə uğni ənki min Allahi şeyə. Qiyamət günü sənə heç bir fayda verə bilmərəm. Yəni, Allahın Rasulu və yaranmışlar içərisində ən əfzəli öz qızına, öz ciyər parasına, ondan olan bir hissəyə, necə ki, deyərdir ki, Fatimə məndən bir hissədir, ona olunan əziyyət, mənə olunan əziyyət kimidir. Yəni, ona fayda verə bilmirsə, yəni, başqalarına, yaxınları, hətta Peyğəmbər salsanım olsa belə necə, yəni, fayda versin, əgər insanın, yəni, əməli yoxdursa. Və ona görə digər hədisdə də Allah Teala buyurur ki, İnnəmə hiyə əməlukum, uhsihə ləkum. Yəni, bu sizin əməllərinizdir. Bu əməlləri mən sizin üçün sayıram, qoruyuram, yazıram. Fəmən vacədə xeyran fəliyəhmədilləh. Kim qiyamət günü əməl dəftərində xeyir görərsə, Allah həm dərəsin. Çünki müvəffəq edən Allah Teala-dır. Yəni, insanın etdiyi yaxşı əməllərin hamısı Allah Teala-nın yardımı sayəsindədir. Və mən vacədə qeyrə dəlikə fələ yəlumənə illə nəfsə. Kim bundan başqasını görərsə o əməl dəftərində, yalnız öz nəfsini qınasın. Öz nəfsini qınasın. Niyə? Ona görə ki, Allah Teala, yəni bizim ibrət almağımız üçün kifayət qədər dəlillər göndərib və həmçinin etdiyimiz yaxşı əməllər 10 mislindən 700 və daha artığı qədər verilir. Günahlar isə misli qədər verilir, artıq verilmir. Yəni, belə bir halda yenə insan azırsa, yenə insan doğru yoldan çıxırsa, həlak olursa, yalnız öz nəfsini qınamalıdır. Çünki Allah Teala şəkurdur. Rəbbimiz şəkurdur. Yəni, Allah Teala insanın etdiyi balaca bir əməli böyük şəkildə qarşılayandır. İnsanın etdiyi, qulunun bəndəsini etdiyi az bir əmələ böyük mükafat verəndir. Böyük mükafat verəndir. Əgər balaca bir əməl böyük mükafatla qarşılanırsa və günah isə yalnız öz mislində verilirsə, bununla yanaşı yenə insan bu cür açıq aydın doğru yoldan çıxırsa, yalnız öz nəfsini qınamalıdır. Günahı başqa yerdə axtarmalı deyildir. Hətta bir hədisdə Peyğəmbər s.ə.v buyurur ki, sizdən biri bir xurmanı sədəqə verər
Və Allah Teala o sədəqəni böyüdər. Onu dağ qədər edib, onu qabul edər. Necə ki, sizdən biri dəvənin və yaxud da atın balasını bəsləyib böyüdüyü kimi Allah Teala o sədəqəni böyüdərək dağ qədər olduqdan sonra qabul edər. Çünki Allah Teala şəkurdur. Allah Teala buyurur: "Mə yəfəlullahu bi'adabikum in şəkərtum və əməntum və kənəllahu şakiran alimə." Əgər siz şükrəsəniz, əgər siz iman gətirsəniz, Allah Teala'nın sizə əzab verməsi nəyinə lazımdır? Allah Teala özü şakirdir və hər şeyi biləndir. Deməli, Allah Teala'nın şükretməsi, şakir olması, yəni o deməkdir ki, qulun etdiyi balaca bir əməli böyük şəkildə qarşılayan, yəni böyük mükafat verəndir. Yəni, dəlillərdə elə bir şey yoxdur ki, Allah Teala yaxşı əməlin mükafatını mislində versin. Yaxşı əməlin mükafatı ən azı 10 mislindən və daha artıq verilir. Çünki ilahi hədisi də Allah Teala buyurur ki, mən təqarrab eyləyə dirağın, mən təqarrab eyləyə şirrən, təqarrab eyləyə dirağın. Kim mənə tərəf bir qarış yaxınlaşarsa, mən ona tərəf bir dirsək yaxınlaşıram. Kim mənə tərəf bir dirsək yaxınlaşarsa, mən ona tərəf bir qolac yaxınlaşıram. Kim mənə tərəf yeriyərək gələrsə, mən ona tərəf qaçaraq gələrəm. Fikir verin, eyni olmadı. Hamısında daha artıq. İnsan addım atdısa, yəni müvəffəq edən, insanın qəlbinə əzimkarlığı, qətiyyəti yerləşdirən, yəni Allah Teala-dır. Tək insan düzgün addım atsın, düzgün, yəni yönəlsin. Ona görə İbn Teymiyyə rəhiməhullah buyurur ki, əgər sən bir əməl etdinsə, bir ibadət etdinsə və o ibadətin şirinliyini hiss eləmədinsə, fəttəhim nəfsək özünü qınaq və öz nəfsini iqtiham elə, çünki Allah Teala şakurdur. Çünki Allah Teala fəinnər Rabbə şakur. Həqiqətən Rəbbimiz şakurdur. Əgər sən ibadət edib, ibadətdə şirinlik tapmadınsa, o ibadətin ləzzətini duymadınsa, nəfsini iqtiham elə. Çünki Allah Teala mükafatlandırandır. Yəni, o mükafat gəlmədisə, problem sənin, mənim etdiyimiz əməldədir. Düzgün yönəlməmişik, zahirən yönəlmişiksə də, əsas qəlbən ibadətdə yönəlmək hasil olmadığı üçün, yəni, o mükafat da verilməyib. Ona görə İbn Qayyim rəhiməhullah deyərdi ki, namazda olan, ibadətdə olan xuşu, yəni insan onun doğru düzgün şəkildə həyata keçirməsi, həm ruhən və cismən yerinə yetirməsi əsas özəyidir, ibadətin özəyi adlanır. Və elə bil ki, xuşu olmadan, yəni yerinə yetirilən namaz başsız bədənə bənzəyir. Başsız bədən. Yəni, əgər bədəndə baş yoxdursa, o bədən necə faydalansın? Artıq ölü bədən sayılır. Və həmçinində o namaz da bir növ namaz sayılmır və ona görə də insan o mükafatı Rəbbi tərəfindən yəni, götürə bilmir. Yəni, Allah Teala yəni, şəkurdur. İnsanın etdiyi hər bir əməli mükafatlandıranda artıqlaması ilə sadəcə insanın üzərində düşən düzgün şəkildə yönəlməsidir. Necə ki, İbn Teymiyyə rəhiməhullah buyurur, əgər insan hər şeydən çevrilərək, bütövlüyü ilə yəni Allaha tərəf yönələrsə, yəni Allah Teala onu qabul edər. Onu qabul edər. Əgər yox, müvəffəqiyyət alınmıyıbsa, deməli bizim atdığımız addımlarda, bizim yönəlməyimizdə xələl var. Yönəlməyimizdə yəni problemlər var. Ona görə, yəni həqiqətən, yəni bu nemət uca nemətlərdən biri sayılır və yaxud qeyd olduğu kimi evlad neməti. Hətta bəzi alimlər buyurur ki, əgər insanın 10 evladı olarsa, onlar düzgün tərbiyə olunarsa, yəni elə bil ki, insan 600, əgər orta yaşına 60-70 yaş yaşırsa, bu həyatda ikən hələ 600 il yaşamış kimidir. Amma insanın ömrünə qədər uzun olsa da, 1000 il yaşasa belə, 1000 il yaşasa belə ölməyi ilə əməl kəsilir. Amma özündən sonra salih zürriyyətin buraxılması isə hələ dünyada ikən hələ 600 il deməkdirsə və onlardan da törənənlər salih olarsa, gör nə qədər insanın həyatda olması, yaşaması deməkdir.
Və ona görə insan yəni az əməl edib, çoxlu qazancılar fikirləşməli. Necə ki, tacirlər fikirləşir. Dünyavi tacirlər fikirləşirlər ki, mən necə, yəni az sərmayə istifadə edərək çoxlu qazanc əldə edim. Və eyni ilə də insan da Rəbbi ilə olan ticarətdə, yəni belə şeylər fikirləşməlidir ki, az əmək sərf edərək çoxlu qazanc götürsün, davamlı qazanc. Yəni elə bir şey var ki, insan az götürür, bir gün, iki gün qazanc götürür, amma elə əməllər var ki, davamlı olur. Bir il, iki il və yaxud da daha da artır. Yəni, və alimlərin gətirdiyi misal, evladlar da bu misallardan biridir. Və sözsüz ki, imkanları olan üçün başqa misallar da var. Yəni, vaxt deyilir ona. Yəni, hər hansı bir malı həbs eləmək Allah yolunda, yəni səmərəsinin Allah yolunda olması. Belə həbs olunur və səmərəsi isə Allah yolunda buraxılır. Necə ki, bəzi ölkələrdə var, binaların tikilməsidir. Bina tikilir, vaxt adlanır. Yalnız burada dul qadınlar yaşaya bilər. Yəni, kiminsə mülkünə çevrilmir. Və həmçinin vaxt var ki, orada ancaq tələbələr yaşayır. Tələbə gəlir, yaşayır, çıxır, gedir, başqası gəlir. Və bu cür və davam edir. Və o bina sökülənə, dağılana qədər onun üçün sadaqatın cəriyə olur. Və həmçinin digər yəni, əməllər insan özü fikirləşərək ortaya çıxarda bilər. Yəni, az əmək sərf etməklə çoxlu qazanc əldə eləməsi, əgər insanın o cür imkanı yoxdursa, yəni evladları Allah xala verir. Sadəcə onların üzərində düzgün işləməsi, yəni tərbiyəsi ilə məşğul olması, əgər onlar düzgün tərbiyə olunarsa, yəni ümmət üçün yararlı bir kimsələrdən olarsa, və sözsüz ki, nə qədər böyük qazanc əldə edənlərdən olur, hətta öldükdən sonra axıb gələn sədəqələrdən sayılır. Yəni, qəbirdə ikən bir növ bir kanal açılır, o kanalla ona savablar axaraq gəlir. Və Allah Teala istəyir ki, Allah Teala hər birimizi işləyib, sözün yaxşısına tabi olanlardan etsin. Necə ki, Allah Teala buyurur, Əllədin istəmiyonə qavulə peyətləbiyonə əhsənə Ələyətə ləzin hədəhumullah, ələyətə mühürlərbə və kəslər ki, işlərlər, dinləyərlər və sözün yaxşısına tabi olanlar, onlardır hidayət üzərində olanlar və onlardır, yəni ağıl sahibləri. Və Allah Teala yəni bütün müsəlman evladlarını onlar üçün gözləməyə etsin və onlar üçün bir xəzinə etsin, onlar üçün axan sədəqələrdən olsun və onlar dünyadan köçdükdən sonra onlar üçün daima dua edənlərdən olsun. Çünki evladın duası ilə valideynin və qohumlarının əzabının da yüngülləşməsinə səbəb olur. Allah razı olsun. Salamu aleyhi Muhammedun aleyhi və səlləm. İxlasla.com saytı tərəfindən təqdim olundu.